students working, I want to introduce you with my lesson plan. This is the name of our lesson plan, dealing with the air, land, and water pollution. And this is my name and my school name and our grade level. These are 10th grade. And I prepare our lesson with micro lesson target subject, integrated English. So the aim of my lesson is how to teach English as a lesson. First, I brainstorm, as you see, the students, we fill the chart, and then we work with group. And now it is our second group work. These are our internet materials students will use as a handout. At the end of the lesson, I will give them these handouts. And this is the copy of our chart with the students work with. And at the end, we will fill the third part. And these are our activities. These are our first group works. And here I write about our presentation time, 10 minutes for preparation, 6 minutes we took for presentation, 1 minute for my evaluation, and 5 minutes for two groups presentation. Now they work about their second activity, working with their college ministry. Again, I'll give them 10 minutes for preparation and 6 minutes with evaluation and presentation. Teachers. Then after the second activity, we will again evaluate our students, and then I will give some information about the countries dealing with the 2006 pollution, and then I give at the end, we will do this chart, what we learned, and then after filling the chart, we will summarize our lesson dealing with these questions. And then I will give them homework, as you see here. They will write essay at home dealing with these questions, and the second point, they role play about the pollution as they are the minister and try to solve their environmental problems. This is our lesson planning. Thank you.
Can we begin? Who wants? Please come back. The land and the Zepoda, as a result, many rivers and lakes are noted.
do the ozone layer hole, three water formation, and four hour school problems. Solution. I want that. Air pollution. I want that drivers use the cleaner pipe. Second, ozone is important because it is stop ultra radiated from the sun. Plants factories destroy ozone, and they have made a big hole in the ozone layer by this way too much ultraviolet radiation. Third, water pollution. People throw garbage, the river, and the water pollution. We make us illness. Also, fish diet in the river. Our school problems. Every day, parents took their children by car to school. They stayed here, pavement. I am obliged. I walk the meadow. Also, other people. Can you help me, please? Lisa? Please, trash can. The people put the trash can on the pavement where people go. And you take this picture originally in our pavement where we go, yes? Yes. And thank you so much. Thank you, bro. Nature. About the emission.
And then I want to tell you that you told about some pollution, types of pollution, but here is some pollution which you didn't name them. Invasive species, light pollution, then noise pollution, then radio spectrum pollution and visual pollution. These are types of pollution also. And before beginning our summarizing, I want you put here your thoughts. What did you learn? What did you learn from our lesson today? What did you learn? Yes. Only here, right? Yes. Ve şagirdlerin tərbiyyələri sahəsində yüksək nailiyyətləri qazanmağa
nail olmalıyıq. Bugünkü dərs indi bunun mövzusu necə idi, plan qoyuluşu belə təhlili necə istəyərsiniz o cür apararsınız. Amma bugünkü dərs belə bir dərs idi ki, bu dərsə verilən müasir tələbləri yerinə yetirmək məqsədilə müəllimə bir neçə vasitələr işləyib hazırlamışdır. Xüsusilə kompüter texnologiyasının tətbiqi ilkən, ondan sonra şagirdlərin müstəqil işləməsinə, onların fikirlərini sərbəst ifadə etməsinə belə bir şəraiti yaratmışdır. Hər bir fərdin tədrisinin qarşısında duran özünün problem vəzifələri var. İngilis dili, xarici dil ümumiyyətlə tədrisinin vəzifələrindən biri müstəqilə sərbəst danışmağı öyrətməkdir. Fikirlərini ifadə etmək öyrətməkdir. O da yazmaq, oxumaq, o vərdişləri aşılamaqdan ibarətdir ki, müəllimə də ona çalışırdı. Samus, yaxşı bilirsiniz, qoy deyim mən, çəkiliş gedir orada düşsün. Şuxa müəllimə ilk dəfə Respublikada keçirilən ən yaxşı müəllim müsabiqəsində Respublikada 100 müəllimdən biri idi. Xarici dil müəllimləri içərisində neçə müəllim idiniz? 7-8 xarici dil müəllimi idi, yəni onlardan biri. Və mənə belə çox yaxşı təsir edir ki, məktəb rəhbəri kimi müəllimə hər gün o adı daha da doğrultmaq, onu daha da yüksətmək üçün nə isə çalışır, nə isə axtarıcılığa, yaradıcılığa meyillidir. Və burada əyləşən müəllimlərin hər birinin mən dərsində, açıq dərsində iştirak eləmişəm və hamısı çalışır ki, islahatın tələblərindən müvafiq yerinə yetişsin öz işlərini. Dərslər olan vaxt tələsir, ona görə mən biraz testi danışıram. Hamımız burada olan vaxtı Sədəf müəllimiyə böyük təşəkkür edirəm. Sədəf müəllimi ilə bugün maarifəni şurada mən dedim, metodləşmə rəhbərini, xarici dil müəllimlərini metodləşməyiz, nasıl oldu? Neçənci günü idi? Həftənin ikinci günü. Orada da geniş müzakirə eləmişik Sədəf müəllimə, geniş çıxış eləmişik və o məsələləri təhlil eləmişik. Biz də xarici dili, fransız dilinin tədrisinin yüksək olduğunu qeyd elədik. Yəni, Respublikada tələbə qəbul dövlət komissiyası tərəfindən Respublikanın meyar seçiləndə İsmaili bir nömrəli məktəb fransız dili meyar seçilir. Bax, bu bir böyük müvəffəqiyyətdir. O müvəffəqiyyəti qorumalıdır. Bir daha təşəkkür edirəm fransız dili müəllimlərimizə. O cümlədən ingilis dilinin sahəsində uzun illər nəticələrimiz az idi, yüksəlib. O qədər yüksək səviyyədədir. Amma Respublika orta göstəricisindən də yuxarıdır. Rayon orta göstəricisindən də yuxarıdır. 36-ya yaxındır. Yəni, bu məsələləri biz təhlil etməklə hər bir dərsdə çalışırıq ki, şagirdlərin müvəffəqiyyəti yüksəlsin. Aliyə idi o qanizadə fəal şagirdlərin biri elə. O Şagflex proqramda iştirak edib, hələ nəticə isə bilimdir. Elədir, yoxsa Aliyə dur? İki etapdan keçdi, üçüncü etapda biraz zəif oldu. Keçmədi elə. İnşallah gələn elə keçər, yəni yaxşı şagirdlərdirlər bunlar. Məqsəd odur ki, bizim şagirdlərimiz savadlı olsun, hər tərəfdə inkişaf etmiş şagird olsun. Bir daha deyirəm Sədəf müəllimə təşəkkür edirəm ki, hamınız bilərsiniz yaxşı. Sədəf müəllimə həmişə bizim məktəbimizin təsir keçidir. Həm məktəbimiz yaxşı məktəb olduğuna görə, həm özünün də bu məktəblə münasibətləri, mənimlə də bacı-qardaş münasibəti var. Ona görə mən xahiş edirəm, hər nə oldu xarici dil müəllimlərimiz, heç nədən çəkinmədən, Sədəf müəllimədən elə desinlər Sədəf müəllimə dərhal nə lazımdırsa həm köməkliyi göstərəcək, həm təcrübəsini öyrənər, nə desəz eləyər. Bax, o müəllim müsabiqəsinin iştirakından biri oldu ki, müəllimin və vasitə pedagoji təcrübəsi rayon miqyasında öyrənir. Yaylanda orada iki balona artıq başqalarına fərqlənir. Yəni, bu məsələlərin hamısını yaxşı bilməliyik. Dərsin gedişinə gəlincə, mən deyə bilərəm ki, o dərsdə şagirdlər fəal idi, yaxşı idi. Bu üsul mənim pedagog kimi, müəllim kimi, məktəb rəhbəri kimi sevindirir. Biz getdikcə o ənənəvi üsullardan əl çəkib, bu üsulları bərqərar edib, bərpa eləməliyik, təkmilləşdirməliyik daha. Bu gələ görə müəllimələr tələsir, düz edirlər dərslər var, savaşlar çalışacaq, onun üstünə çağırdasınız. Sözünüz varsa deyin, sonra gedin, neyin yoxdur, deyək ki, direktor saxlamışsınız. Sözünüz var. Nazaman müəllimindən sən dərsin nə olur, sən də dərs hazır. Ha, bax. 23-25 Allah qoysa. Nazaman müəllimə bir dənə bir açıq dərs deyib, sən açıq dərs çox deyib. Bu gün Oşamalı Pedagoji İnstitutunda həmin dərsi nümunə kimi göstərirlər praktikada. Şagirdlərə, tələbələrə. O olur. Elə dərsə tələsən varsa, geçsinlər, bir sürü qalanda iştirak edəsinlər. Sənin də dərsi var, sen qoysa. Sənin də dərsi var. Çox sağ olun. Bəli.
gələcək idi. Sən amerikoloji elindən bağlı seçim mövzunu. Bu çox bir aktual cəhəti bu idi, daha çox. Amma yəni başqa cəhətləri şübhə mən komputer texnologiyasından yəni maksimum istifadə edərdi. Çox gözəldi, bilmədiklərimizi də öyrəndi. Uşaqlar da fəal idi. Gözəl çalışırlar. Müəllim yaxşı olan uşaq da yaxşı olmuş. Şübhə mən sədəcə. Həlsə mənim buyurun. Müzakirə eləməyə ehtiyac yoxdur. Sizin bir sözünüz var, o yüz yaxşı müəllim olduğunuzu deyilməyə. Yəni, prezident tərəfindən fərmanı ilə ilin ən yaxşı müəllimi. Ümumiyyətlə, mən deməzdim,